Evet kızlar, gelin burada e, çözdük, burada bitirdik. Gelin resimlerini yapalım. Harada koordinat düzleminde. Koordinat düzlemi bu şekilde yaparız. Biliriz bu x eksenidir, bu da y eksenidir. X ekseninde burada pozitifler, burada negatifler olur. Y ekseninde yukarıda pozitifler, negatifler burada olur. Biliriz, hepimiz orta yer sıfırdır. Burada noktamız birinci lemizde 0, negatif 1. X nerede? 0. Önce daima biz burada X'den başlarız. X 0'du. Sanki yoktu. Y nerede? Negatif 1. Burada. Negatif 1. Bu birinci noktamız. İkinci noktamız nerede? Diri 1, 0. Yani X 1'di. Y 0. O zaman X 1 hanı bu daha. Bu 1. Y 0'du. Sanki yoktu. Burada indi bu 2 noktanı birləşdiririk və uzadırıq. Uzadırıq özün. Bunun adı l1. Gələrək ikinci xəzgimizə e, ləkiyə. İkinci dənlikləm 03. Yəni x0, x sanki yoxdur. Yə nədir? 3. Hani yə y3 u da. Yə, yə Əvələ. Gələq, nüqta, 3. Əvələ. Gələrək ikinci nöqtə 30x3y0. Yani x hanı x3 pozitifti x3 y 0'dı yani sanki yoktu. Şimdi bunu da aynı birleştirelim. Burada ulaştırdık noktamızı da. Burada çincili oldu. Şimdi geldik burada e, çizsinin birleşen nokta çi doğru parçası nerede do, birleşti? Burada birleşti. X əksənindən alsaq harda hara gedirə? Bax, ucu hara gedirə? X əksənindən 2-yə. Mənaslı nöqtəmiz burda nədir? X 2-dir. O bir nöqtamız nədir y əksənindən? 1. 1. Bu nə oldu bizim t çözüm küməsi? O zaman digər həll çözüm küməsi = 2 1 bu çözüm küməsidir. Əgə baxsaq doğrudur baxaqsa çıxıbdır. Sağlama yaparıq. Yəni təhqiq edarıq, sağlaman hər hansı bir dənklənmə alsaq doğrudur. Alağın x e, x oğlu, avya, Gələ, x - y olo və ya şey y = 1. Gəl ax x-nə verdiz bizə 2 - 1 = 1. Burda 2-dən 1 çıxar 1x = 1. İki tərəf də aynən çıxdı. Mənasından mən yapdığım doğrudur. Sonucum doğru çıxdı. Bu üsulla bu şəkildə çözülür. Soruğunuz var isə bir yerdə. Sora bilisiniz. İnşallah ağçıqlarım üçün.